hakimiyete gelse, cemiyet zayıf olsa o birincinde diktatör olacak. Çünkü cemiyet güçlü olmalıdır ve benim hakimiyetimde demelidir. Benim hakimiyetimde, ben seni idare etmeye getirmişim, sen bana hizmet edemezsin. Bu şuur gelmelidir. Yoksa bu insanlar demokrasiye yönünde, yolunda 20 yıldır hizmet edilir ve onlar gelip demokratik hakimiyet kuracaklar. Düşünürüm bu mümkün değil. Demokratik strukturun kurulmasında bir ülkede her bir fert iştirak edemelidir. Her bir fert iddialı olmalıdır. Her bir fert hüquq davası çekmelidir. Öz hüquqlarının davasını çekmelidir. Demokrasi üçün çalışmalıdır. Bilirsiniz, hakimiyetleri xalqlar şımardır. İktidarları bu kadar öz başına, bu kadar saymaz, bu kadar harın olmasının bir şərti var. Məzlum xalq. Onun başka şərti yoxdur. Bu kadar məzlumluq eləyir, o kadar yaltaqlıq eləyir. Xalq da baxır, görür bunun adlı sanlı adamları da yaltaqdır. Fikirləşir ki, şu o boyda bilən adam 10 dənə kitab yazan, 20 dənə, 70 dənə kitab yazan adam bu cür baş əyirsə, köləlik eləyirsə, demək bu düzdür. Ona ama bir şey var Mehriban Hanım, Azərbaycanda hazırda bir kör təbii de olsa bir ehtiraz dalğası bürüyüb ölkəni, rayonları, müxtəlif yerleri, Bakını, belə deyək, ticaret mərkəzlərini, hər yerdə bu, insanların toplum olarak olduğu müxtəlif yerlərdə bu üzə çıxır. Bu bir ehtirazdır da, hər halda. Bəli, ama təəssüf ki, bu ehtirazın yetişməsinə çox uzun illər lazım oldu. Tam 20 illik bir rejimin rejime, xalqın etirazı üçün 20 il yaşandı və 20 il ağır itkilər verildi. 20 il demək olar ki, bir ölkənin, bir cəmiyyətin və fərd olaraq hər birimizin inkişafından, tərəqqisindən getdi. Çox böyük qurbanlar var. Əslində, insanlar bir gün fürsət olacaq, yəqin ki, hesablamalar olacaq. Bu ölkənin xəzinəsindən nələr uğurlanıb, hər bir fərdin cibindən nələr uğurlanıb, hər bir fərdin təhsilindən, səhiyyəsindən, sağlamlığından, hər bir fərdin mənəviyyatından, ruhundan nələr uğurlanıb. Nə qədər əzilmələr olub. İndi əzilmələr, məsələn, biz ən çox maddi yönlərini hesablaya bilirik də, onun mənəvi yönlərinin hesablaması yoxdur. Nə qədər mənəvi, nə qədər çox böyük, çox böyük itkilər oldu. Amma haqlısınız ki, bugün ölkədə bir proses gedir. Bugün ölkədə gedən proses də mən biraz düşünürəm ki, bu çox təhlükəli bir prosesdir. Təsəvvür edin ki, 2013-cü il Azərbaycan üçün çox ciddi bir yol ayrıcıdır. Hədsiz ciddi bir yol ayrıcıdır. Təsəvvür edin, məsələn, hələ ki, vəziyyət elə görünür ki, xalqın etirazları var, amma bu etirazlar hələ belə lokal şəkildədir və çox asanlıqla da sakitləşdirir. Qazanın altı qaynayır, amma hələ daşma prosesi yoxdur. Və o qaynama, elə yavaş-yavaş pıqqıldama vəziyyəti belə gedərsə və böyük daşmalar, böyük qaynamalar olmazsa, heç nə dəyişməyəcək. Heç nə dəyişməyəcək və hakimiyyət də öz zorakı seçki təbliğatını, özünü zorakı şəkildə hakimiyyətə təzdən üçüncü dəfə iqtidar olmaqda davam edəcək. İşin ən böyük faciəsi budur. Bu, elə böyük faciə yaşadacaq ki, Azərbaycana. Nə hakimiyyətdə qalan qalib sayılacaq, nə müxalifət qalib, nə xalq qalib, heç biri qalib olmayacaq. Çünki o altdan qaynama istər-istəməz özünü göstərəcək. Bu ilin sonunda göstərməsə, növbəti ilin əvvəlində göstərəcək. Növbəti ilin əvvəlində göstərməsə, o biri sadəcə biraz yubadılacaq, biraz zor gücünə yubadılacaq. Amma yol ayrıcı deyəndə, mən düşünürəm ki, bu yol ayrıcının əsas seçimi iqtidardır. Məsələn, iqtidar anlasa ki, hər şey müvəqqətidir də, hakimiyyət də müvəqqətidir, bugün gələn sabah getməlidir, hər başlanan bir işin bir sonu olmalıdır. Yəni, bu qanunla uyğunluğu anlasa və qərar versə ki, məndən tələb olunan mən istiləməliyim. Məndən tələb olunan dəyişikliyi, islahatı və yaxud demokratik seçkini mən tətbiq eləməliyim, qəbul eləməliyim. Yəni, bu müdrik qərarı verə bilsə, ki, mənim ümidim çox azdır bu qərarın veriləcəyinə, onda həm iqtidar üçün sərfər olacaq,
Baxmayın, insanlar günahları da bağışlaya bilir, hətta bəzən qanı da bağışlaya bilir. Müəyyən toxunulmazlıqlar verilir, müəyyən mülkiyyətlər verilir, mülkiyyət hüquqları tanınır və s. Amma işdir şayet yenə zoraki şəkildə davam etsə, çox böyük faciələr. Və bu faciələrin, bu qarşı durmaların, bu narazılığın içərisində təsəvvür edin ki, Rusiyanın Azərbaycana münasibəti dayanır. Rusiya dişini qıcayıb, Sovetlər yeni donda gəlmək istəyir. Bu çox təhlükəli bir şeydir və eyni zamanda Rusiya Azərbaycanın içində gedən o qarşı durma, o çalxalanma, o ayaqlanma proseslərini izləyir. Və ona baxır, belə qarışanda, ölkənin içi qarışanda xaricdən çox asanlıqla müdaxilə edilmək olur. Özdə Rusiya 200 ildir çox axmaq bir vərdişlə yaşayan bir dövlətdir ki, Azərbaycana istədiyi hakimiyyəti gətirsin. Bəyənmədi hakimiyyəti devirsin, istədiyi hakimiyyəti gətirsin. Rusiyanın bunda təcrübəsi var. Rusiya Rəsulzadəni devirib, Nərimanovu, özümüzdən olanları gətirib. Rusiya Elçibəyi devirib, Heydər Əliyevi gətirib. Yəni, bu Rusiya bunda təcrübəlidir. Rusiyanın şuurunda uşağından tutmuş böyüyünə qədər, hakimiyyətinə qədər, dövlətçilik institutlarına qədər. Onlar ümumiyyətlə Rusiya dövləti avantqardlaşa bilmir, yenilənə bilmir, müasirləşə bilmir. Onların qafası 18-ci əsrdə qalıb. İdarə etməsinin də istisnalar var əlbəttə, bütün cəmiyyətdə avantqard insanlar var. Böyük o kollektiv şuurlarının da, kollektiv ağıllarının da göstəriciləri budur ki, Azərbaycan bizimdir. Belə bir sizcə tendensiya varmı ki, hazırki hakimiyyətdən Rusiyadan razıdır? Hazırki Azərbaycan hakimiyyətindən? Bəli. Bu tendensiya çox açıq-aşkar görünür. Çox seçki rəfəsində çox ciddi anlaşmalar olmasa, əlbəttə Rusiya çox şey istəyir. Rusiyanın təməl istəyi Azərbaycan sərhədlərinə nəzarət eləməkdir. Bunu o əldə eləyə bilməyib, necə o Əbülfəz Elçibəy Rus qoşunlarını Azərbaycandan çıxartmaqla ümumiyyətlə geopolitikanı dəyişdi ərazidə, siyasəti dəyişdi və sonradan da bu 20 ildə bu davam olundu, bu siyasət davam edildi və gözlənilmir ki, indiki hakimiyyət Rusiyaya həmin böyük arzularını, böyük istəklərini təmin etsin. Yəni, indiki hakimiyyət bunu özünə yaraşdırmaz və bu mümkün də deyil. Amma Rusiya bu iştahdadır, Rusiya bunu istəyir. Rusiyanın da tərəfdaşları, mən bilməyəm, sizin onun dəstəklədiyi tərəfdaşlar, yəni o dəstəyi də biz elə, yəni belə bilirik, əlimizdə dəlil yoxdur. Belə gümanlardır, söz söhbətlərdir və yaxud proqnozlardır. O dəstəkçilər də əsasən elə vurğunu buna vururlar. Rusiya Azərbaycana daha yaxın olmalıdır. Bu, daha yaxın olmalı sözünün arxasında odur ki, ordu qayıtmalıdır, sərhədlər Rusiyanın nəzarətinə keçməlidir, ümumi bir vahid valyuta sistemi yenə əmələ gəlməlidir, filandır. Bu nə deməkdir? Bu da o deməkdir ki, SSR-i, MDB adı altında SSR. Bu, Rusiyanın iştahıdır. Bunu siz həm də Milyarderlər İttifaqı adı altında yaradılan bu quruma yəqin ki, nəzarət tutursunuz ki, Azərbaycanda Rusiya öz mövqələrini dərk eləmək üçün Azərbaycanın ən zəngin insanlardan, Rusiyada bu pulu qazanmış insanlardan istifadə etməyə çalışır. Məsələn, Hüseyin Sadıqovun son açıqlaması oldu ki, biz Azərbaycan hökumətindən niyə narazıyıq və onlar bizi düşmən gözündən görürlər, onlar səhv yolladılar, çünki Azərbaycanın inkişafını istəyirik, amma iqtidarın da qarşısında deyilir ki, bu adımlarınızda səhv adımlardır sizin, xalqı sizi narazı salmış sözünüzdən. Yəni, Rusiya belə görünür ki, Azərbaycana daha xalqa yaxın və demokratik formada mı qayıtmaq istəyir? Yox, Rusiya demokratik formada qayıda bilməz. Bayaq dediyim, Rusiyanın şuurunda, Rus şuurunda, o kollektiv ağlında, istər orada o Putinin ağlı olsun, istər sıravi bir İvanın ağlı olsun, onlar o zorakı ağıl daşıyıcılarıdır. Onlar çox zorakıdırlar. Bu şuur zorakıdır. Ümumiyyətlə, Rus şuuru zorakıdır. O, parçala hökmüsür. Pyotr şuurudur 17-16 əsrdə, hələ də o inkişaf eləmir. Elə o səviyyədə qalıb. Ona görə də onların məsələn, çox ekspertlər müxtəlif rəylər deyirlər bu milyarderlər ittifaqı haqqında. Bəziləri deyirlər, Kremlə bağlıdır, bəziləri deyir. Deyil.
Mən düşünürəm ki, onlar ümumiyyətlə Rusiya hakimiyyətinə çox yaxın insanlardır, hər biri. Və elə də bekar, həvəskar və yaxud fədai insanlar deyirlər ki, onlar Azərbaycan yolunda dursunlar, hər hansı bir təşkilatlanma eləsinlər. Mən onların içərisində biznes marağı, əsasən biznes marağı olan adamlardır. Böyük biznes imperiyası qurmaq ehtirası daşıyan adamlardır. Onlar üçün demokratiya istəkləri, demokratiya uğrunda mübarizə aparan bir insan mən tanımıram orada. Ki, bunun onun bioqrafiyasında olsun ki, bu insan həm biznes eləmək, böyük varidat eləmək və həm də demokratiya uğrunda mübarizə aparmış bir insan olsun. Belə bir göstərici və belə bir nümayəndə yoxdur onların arasında. Əsasən biznes. Biznes üçün mühit olsun. Bu da normal bir şeydir. Hər şey üçün, ümumiyyətlə insan inkişafı üçün, hər şey üçün, dövlətin, cəmiyyətin, fərdin inkişafı üçün, biznesin inkişafı üçün mühit olmalıdır. Mən sualınızı belə qiymətləndirirəm ki, cəmiyyətin əlində, ekspertlərin əlində ciddi dəlillər olmasa da, hər kəs o qrupu Kremlə, konkret olaraq Putinə bağlı adam sayır və maraqlıdır ki, onların üzvlərindən biri artıq Dağıstana rəhbər gəldi. Abdullah Tüpüklü, özü o da Azərbaycan Milyonerlər İttifaqının üzvü olaraq və təəccüblüdür ki, Dağıstanlı olaraq niyə bu Azərbaycanlıların içərisindədir və indi də onu qoydular bura, təyin elədilər rəhbər, dövlət rəhbəri. Və biraz da həmin mühitə biraz uzaq yad adamdır. Ekspertlər belə dəyərləndirirlər ki, bu adam ümumiyyətlə Dağıstanda olan o böyük klanların, ailə nəsil klanları bilirsiniz, orada daha güclüdür, nə bilim, region klanları bizdə olduğu kimi. Yəni, onlardan çox da başı çıxmayan adamdır. Çünki o mətbəxtə, o qazanda qaynamayıb, orada pişməyib bu adam. Onu gətirir ora və bu da şübhələr doğurur. Və eyni zamanda sonda hədələmələri, ələ salmaları ki, siz vura bilməzsiniz, ixtiyarınız da yoxdur, bunu elə-belə avantura edirsiniz. Belə, yəni, aşağılamaları, dəbələ məsələsi və s. Məncə, beynəlxalq güclər də artıq bizim iqtidarın əlindən cana doyub. Çünki nəsə bir düzgün oyun getmir, düzgün oynanılmır oyunlar, düzgün beynəlxalq münasibət yürüdülmür. Dünyanın həm də elə bir dönəmidir ki, bu qloballaşma da çox şey diktə edir. Artıq dövlətlər üstü qurumların idarə etməsinə, yəni süverenliyin biraz ötürülməsi dövlətlər üstü qurumlara belə bir proses gedir. Yəni, sən müharibə apara bilməzsən, xarici siyasəti hesablaşmalısan, hətta daxili siyasətdə verdiyin qərarları hesablaşmalısan, ümumi qərar çıxmalıdır. Azərbaycanda biraz bu, ən azı dildə verdiyi bəyanatlarda bütün bu gedən proseslərin əleyhinə bəyanatlar verir. Ona görə də çox ciddi qıcaqlanmalar var. Biləsiniz ki, Azərbaycan daha çox müstəqil siyasət yürütməyə çalışır hazırda və Rusiyanı buna razı salır həm də. Belə görünür, belə saymaq olar. Amma mən elə gəlir ki, o müstəqil siyasəti də Azərbaycanın dövlət maraqlarında deyil, hakimiyyət maraqlarındadır. Hakimiyyətə da qalmaq üçün müstəqil siyasət yürüdür. Dövlətin maraqlarında, məsələn, dövlətin maraqlarında elə məsələlər var ki, bu sahədə onun mənafeyi nədir ki, onun süverenliyinin bir hissəsi müstəqil qurum, dövlət üstü qurumlara ötürülsün. Çünki burada sərhədlərin qorunması var, xarici təcavüzün qarşısına alınması var və bu kimi maraqlar var, dövləti maraqlar. Heç mürəkkəb bir məsələdir. Mən elə gəlir, Azərbaycan çox çətin bir dönəmə daxil olur. Həm ölkədəki daxili narazılıq, böyük bir çevrəni hakimiyyət özündən narazı salıb. Aşağı zümrələr, yəni elə bir yön yoxdur ki, istiqamət, peşə istiqamətləri yoxdur ki, orada insanlar əzab çəkməsin. Çox böyük yoxsulluq, çox böyük işsizlik, insanların əzilməsi, insanların ləyaqətinin alçaldılması, insan bir tükan qurur, bir rayonlarda Neftçaladakı son hadisələr. Bir özü üçün butqa açıb, oradan gündəlik çörəyini çıxardır, min əzabla çıxardır o çörəyi. Çünki o tərəfdən rüşvət metastaz verib, oradan biri gəlir, alır, buradan biri gəlir, kiçik biznesmeni yaşamağa qoymurlar.
Və qəfil gecə səhər yatır, səhər durur, gəlir ki, onun tükanı sökülür. Yəni, bu qədər insanlara alçaltmaq, bunun da bir həddi var. Adamın tükanını sökərlər, şəhərdə dəyişiklik olar, yeni memarlıq işləri, abadlıq işləri olar, hər şey olar. Amma bu, bu insan sahibkar daha, sahibkara hürmət eləmək lazımdır. Əvvəlcə ondan bir anlaşmaq lazımdır. Bax, sənin bu əmlakını istəyir, lab 10 kvadrat metrdir. Əlindən alıram, bura yeni bir, nə bilim, layihə olmalıdır. Sənə bax, bu yeri verirəm və bu cür də hazır edib verirəm, gəl köç ora. Bunun dünyanın bir qaydası var, bir idarə etmə münasibətlər qaydası var. İnsan bir qonşu ilə yaşayanda onun hüquqlarını nəzərə almalıdır. Amma bizdə təsəvvür edin ki, hakimiyyət vətəndaşı insan saymır. Ona hürmət eləmir. Və hakimiyyət vətəndaşı insan saymamağa, hürmət eləməməyi bu uzun gedən proses deyil. Bu gedə bilər. Məsələn, biz həm şey heyrətlə deyirdik ki, bu ərəb dünyası nədir, qoyun kimi yatışıblar. Amma birdən birə qalxdılar və nələr baş verdi. Və heç kim garantiya verməz ki, mənə ən çox narahat eləyən nədir? Mənə ən çox narahat eləyən odur ki, təhsil bu 20 ildə təhsil məhv olub. Çox səviyyəsi savadsız bir kütlə yetişdirilib. Və bu insanlar gözü qızı bayağa qalxanda artıq o yaxşı pis bilməyəcək, onun qabağında heç kim durmayacaq. Bu insan, baxın, görün, villaların yandırılması, evlərin yandırılması. Məsələn, mən azı demək olar ki, yox, bu villanın yandırmayaq da sabah ictimai bir iş üçün istifadə olunar. Yox, amma yandıracaq, insanlar yandıracaq. Bu 17-ci ildə, 18-ci ildə Rusiyada baş verən necə böyük mülkiyyətlərə, Çar ailəsinin mülkiyyətlərinə hücum edib o dəyərli binaları yandırırdılar. Çünki cəmaada dağ çəkmişdi hakimiyyət. Və bu da öz nəticəsidir. Azərbaycanda bu təhlükə görünür hazırda. Azərbaycanda bu təhlükə görünür. Təsəvvür edin ki, məsələn, biz İsa Qəmbərin karteci ilə getdik Lənkərana. Yol boyu çox böyük gərginlik hansı şəhərdən keçirdiksə, istər Salyan olsun, Biləsivar olsun, Cəlilabad olsun, yol boyu insanlar çox gərgin şəkildə dayanırlar, gözləyirlər, baxırlar. Polis ondan da betər gərginlikdə. Və təsəvvür edin, dövlət kartecin yolunu kəsir, deyir ki, 3 nəfər, 3 maşın gedə bilərsiniz, 30 maşın gedə bilməzsiniz. Bu, heç bir qanunda yoxdur, heç bir qaydada yoxdur, yazılmayıb. Amma bu qədər insanın bir arada olmasına qorxur. 3 maşına nə var ki, 3 maşına bir o Xosrovov, nə bilim, Fatma kimi adamların 20 nəfərini yığıb, Üç maşından problemi həll eləmək olar və demək olar ki, şəhid ailələri sizi istəmir. Amma əslində, şəhid ailələri İsa Qəmbəri ne istəməsin ki, neyməyib ki şəhidlərə İsa Qəmbər və yaxud bəlkə bu işsizliyin səbəbkarıdır. Ümumiyyətlə, bugün müxalifətdə olan hər bir kəsin Azərbaycan xalqı arasında heç bir günahı yoxdur. Heç bir suçu yoxdur, heç bir cinayəti yoxdur. Təsəvvür edin ki, amma 30-35 maşından və 35 maşından düşəcək 100-150 adamdan biraz çətin olacaq. Biraz daha çox, gələk daha çox ordu gətirsin ki, onların qarşısını almaq. Və hər evdən də ən azı bir yeri yetmə bu prosesə boylanacaq. Ən azı bir ölkəsində baş verən proseslərlə maraqlı bir adam meydana çıxacaq, baxacaq, iclasa gələcək ki, bu insanlar nə istəyir, nə deyir. Və bu çox təbiidir, Amerikada da belədir. Müxalifət gələndə seçki təbliğatına və yaxud görüşə, hər hansı dinc vətəndaş gəlir oturur, onu dinləyir ki, görün bu nə deyir. Bəlkə mənim maraqlarıma bunun danışdıqları, bunun təklifləri sərfəlidir, bəlkə mən buna səs verməliyəm. Yəni, normalda belədir. Baxın, normal proseslərin, yəni o təbii insani proseslərin, təbii cəmiyyətin təkamül prosesinin qarşısını almaq. Bu nə qədər gedə bilər? Getməz və getməməyi də dediyiniz kimi çox aydın şəkildə görünür. Quba ilə, digər əraziləri ilə və mən əminəm ki, Lənkəranda məhz İsmayıllı hadisələrinin baş verəcəyindən qorxdular. İnsanların ayağa qalxmasından qorxdular. Çünki bilirlər ki, vəziyyət ya heç yaxşı deyil, heç yaxşı deyil. Bir dənə də onu bilmir, hakimiyyətlərin də heç biri bunu qəbul eləmək və anlamaq istəmir ki, bunu əzmək olmaz.
bu vəziyyət, artıq vəziyyət elə bir həddə gəlib çatıb ki, bunu əzdikcə, zorakılıq göstərdikcə sənin üzünə qayıdacaq. Amma Azərbaycanda əksi baş verir və belə görünür ki, dövlət rəhbərliyi prosesləri mülayimləşdirmək və qarşısını almaq əvəzinə, məsələn, orduda ölümlərə qarşı etiraz edən kütləni ünsür adlandırır. Və bununla da siz dediniz qazan qaynayır, o qaynayan qazanın altında biraz daha çox qaynadır. Nəinki o qaynayan qazanın biraz daha çox odunu alır, elə deyilmi? Məsələn, bir rayon icra başçını cəzalandırmaq, ictimai formada onu hər kəsə göstərmək ki, bax, sən xalqın sözünü dinləmirsənsə, sən bu aqibətdən özləşə bilərsən və insanların içindəki qəzəbi biraz ovutmaq əvəzinə o vəzifəsində saxlanılır, orada etiraz edən insanlar. Hansılar ki, onlar etiraz, daha çox sosial etiraz idi ki, niyə mən bu vəziyyətdə olmalıyam, niyə sən məni döyməlisən, niyə sən məndən belə rəftar edəməlisən, niyə mənə söyməlisən? Bunu deyən insanlar həbsə atılırlar. Bu proses onu göstərmirmi ki, Azərbaycan hakimiyyəti hazırda seçki ilində, seçki kimi həssas bir ildə, həssaslığın başqa bir elementi ondan ibarətdir ki, konstitusiyada dəyişiklik olunubdur. Bir çoxları bu konstitusiyada dəyişikliyin özünü hazırda qanunsuz dəyişiklik hesab edirlər ki, iki dəfədən çox seçilməli olmadığı təqdirdə, çünki seçimlər ərəfəsində, seçki ilində ölkədə gərginin artdığı bir durumda, beynəlxalq güclərin Azərbaycan hökumətinin narazı olduğu bir durumda, bu qədər fəaliyyət istiqamətinin daraldığı bir məkanda Azərbaycan hökuməti öz vətəndaşına biraz da baskı ilə yanaşır. Nəinki bir mənfunu cəzalandırır. Nədən xəbər verir Mehriban xanım bu? Bilirsiniz, bu vəziyyəti bax, belə çox gözəl də şərh elədiniz. Bunu o qədər araşdırıblar ki, ekspertlər, psixoloqlar, müxtəlif sahə üzrə ekspertlər bunun mənası hələ də tapılmıyor. Və adətən diktatorlar bu cür davranır. Bir hakimiyyət körlüğü deyilən bir termin də hətta atılıb ortalığa. Baxın, gözümüzün qabağında Qaddafi ilə nələr oldu və Bəşər Əsəd nə oyunlar çıxardır. Təsəvvür edin, bunlar hamısı belə davranır. Bu, onların təbiətidir, bu, onların xarakteridir. Yaxud artıq pul çox olanda bizim bir xalq sözü var, gözü ayağının altını görür. Çox zənginləşən, çaşan, harımlaşan insanları, yəni adam yerinə qoymayan insanlar haqqında bu söz deyilir ki, ayağı gözünün altını görür. Burada çox, əslində bu çox elmi yanaşmadır. Göz kör olur, göz görmür. Bugün Azərbaycan hakimiyyəti də onu yaşayır. Gözü görmür. Ona görə deyirəm, 2013 seçim elədi. Azərbaycanı, Azərbaycanla Bəşər Əsəd kimi də davranmaq olar və onun sonuna çatmaq olar. Çünki Azərbaycan da balaca bir ölkədir, Suriyə deyil. Və eyni zamanda vəziyyəti anlayıb salamat çıxmaq olar bu situasiyadan. Hər tərəf üçün, həm hakimiyyət üçün, həm də dövlət üçün. Xalq üçün bir salamatçılıq saxlamaq olar, təminatını vermək olar. Bunu dediyiniz sualın cavabını mən bilmirəm. Bunu dediyim kimi çox maraqlanırlar. Məsələn, baxın, siz mən yediyəndə görəndə ki, ayağımızın altında bir quyu var, oradan çəkilirik də. Hakimiyyətlər, bu diktator hakimiyyətlər çəkilmir. Düz gedir o quyunun içinə girir. Özü ilə də bütün xalqı aparır. Ümumiyyətlə, diktatura uçuruma aparan, xalqı özü ilə uçuruma aparan bir vasitədir. Bütün dönəmlərdə belə olur. Bugün də, məsələn, biz necə canlı, maraqlı tarix yaşadıq son iki ili. Bütün diktatorlar özləri ilə uçuruma aparır. Xalq ayağa qalxsa, xalq artıq o reisdən imtina eləsə və o lokomotivi kəsib atsa, gəlir özü üçün, məsələn, Misirdə. Mən Misirdə bugün baş verən hadisələri çox alqışlayıram. Görürsünüz, hakimiyyətə gəldi müsəlman qardaşları, onlar da başladılar öz baskılarını etməyə, xalq da onlara etiraz edir və içəridə cəmiyyətin bir dartışması gedir. Bu dartışmalar olmalıdır, bu qarşıdurmalar, bu müqavimətlər olmalıdır ki, bu insanlar həqiqəti tapsınlar. Yoxsa müsəlman qardaşları gəlib prezident olub, elə bilirlər ki, elə indi də mübarək getdi, indi də bura mənimdir, indi də mən burada at oynadacam. Belə olmaz. Cəmiyyət belə olacaq, bu təbiidir. Amma cəmiyyət buna etiraz eləməlidir. Cəmiyyət öz faydasını, öz çıxarlarını ortaya qoymalıdır və o çıxarlar uğrunda mübarizə aparmalıdır. O çıxarlar, cəmiyyət, hər bir fərd öz çıxarları, öz maraqları ilə
üçün hakimiyyətlə toqquşmasa, vuruşmasa, bunun davasını çəkməsə, hətta vətəndaş cəmiyyətinə qədər yürüməsə, orada inkişaf olmur. Bu bir mərhələlərdir, bu keçməlidir. Necə hər bir cavan adam bir ailədə yetişir və sonra artıq özü ana ata öz istədiyini deyir ki, sən belə olmalısan. O cavan adam da öz diktəsini eləyir. Öz iddiasını qoyur ortalığa. Yox, mənim həyatım budur. Mənim həyatıma qarışa bilməzsən. Mən bu cür yol tutmuşam, bu cür gedirəm. Düzdür, səhvdir, bu artıq başqa məsələdir. Amma azadlığın və müstəqilliyin və suverenliyin o hüquqlarını ortaya qoyur. Bax, cəmiyyət də belədir. O qarşıdurmalar, Avropa nə qədər müharibələrdən keçib və bugün vətəndaş, nə qədər qarşıdurmalardan keçib və bugün vətəndaş azadlığı, insan azadlığına nail olub. Demirik, idealdır, qüsurları var, amma bizim üçün idealdır. Bizim üçün o cəmiyyət bugün idealdır. Çünki biz onlara çatmamışıq. Çatmaq üçün də o mərhələlərə keçməmişik, bizi qoymayıblar. 200 il kölə olan bir xalq, əlbəttə o mərhələləri müstəqil şəkildə yaşaya bilməzdi. Ona görə də düşünürəm ki, yəni bu proseslər baş verməlidir. Xalq hakimiyyətə sözünü deməlidir. Xalq belə hakimiyyət dəyişikliyi eləyə-eləyə o şuuru hakimiyyətə daşımalıdır ki, o şuur anlasın ki, mən hakimiyyətə gəlmişəm, mənə bu ümumiyyətlə idarə etmə Allahın şansıdır mənim düşüncəmə görə. Allah mənə 10 adamı, 100 adamı, 1000 adamı, milyon adamı, milyonlar adamı idarə etmək şərəfi verib. Bu şərəf xalqın xəzinəsi uğurlamaq üçün istifadə olunmamalıdır. Bu məsuliyyət, yəni bu lütf. Xalqın seçki hüququnu uğurlamaq üçün istifadə olunmamalıdır. Sosial və siyasi azadlıqların məhdudlaşması üçün istifadə olunmamalıdır. Bu şuuru gətirməlidir cəmiyyət. Hakimiyyətə. Baxın, bizim prezidentlərimizin deyə namizədlərinin arasında siz elə bilirsiniz ki, bugünkü hakimiyyəti, hakimiyyətin şuurunu daşıyan adam azdır. Mən deyərdim ki, istisnasız əksəriyyət o şuuru, təqribən o şuuru daşıyır. Yəni, bugün hətta müxalif olan partiyaların rəhbərləri. Mən elə onlardan danışıram. Amma bir daha bayaq bu fikri dedim və bir daha təkrar edirəm ki, cəmiyyət güclü olarsa, cəmiyyət öz şuurunu gətirəcək və onlara diktə edəcək. Demokratik idarə edəcəksin. Yəni, belə çıxır ki, Azərbaycanda bir dəyişiklik olacaqsa, bu ancaq başlanğıc olacaq hələ. Mən belə düşünürəm. Biz mərhələləri keçməmişik. Bu başlanğıc olacaq. Gələcək üçün çox şeylər ola bilər, çox hakimiyyət dəyişiklikləri ola bilər. Məsələn, Misirdəki bir daha nümunə gətirəm. Görürsünüz, sanki nəsə hər şey yerinə düşürdü. Amma xalq istəmədi. Yox, mən bu qədərini istəmirəm. Sən referendum keçirib prezidentin səlahiyyətlərini artıra bilməzsən. Amma bizdə referendum keçirib prezidentin məhdud hüquq seçilmə məhdudiyyəti yaradanda xalq susdu. Mərhələləri keçməmişik, hazır deyilik, şuurumuz hazır deyil. Amma Misir xalqının artıq şuuru inkişaf eləyir. Onlar deyil, onlar prezidenti hakimiyyətə diktə eləyirlər. Xalq o zaman güclü olur və iqtidar o zaman ədalətli olur ki, xalq öz diktəsini eləyə bilir. O bayaq dediyim müstəqil adam öz ailəsinə diktə eləyə bilir ki, yox, ey ayana, ay ata, sən daha mənim işlərimə qarışma. Bax, xalq bunu deyəndə ki, sən daha mənim azadlığımı məhdudlaşdıra bilməzsən. Sən anlamalısan ki, sən mənə xidmət eləyirsən. Sən mənə xidmət eləməyə görə orada oturmuşsan. Sən mənim xəzinəmi dağıtmağa və seçki hüquqlarımı məhdudlaşdırmağa görə orada oturmamışsan. Mən səni ora məni ələ salmağa və məni əzməyə, mənim cibimə girməyə görə çıxartmamışam. Mən səni ora sən ona görə səs vermişəm ki, mənə daha yaxşı xidmət eləyəsən. Və mənə kim yaxşı xidmət eləyəcək, mən ona səs verəcəm. Sən mənim qardaşım olsa, bu gün dostum olsa, belə məsələn, mən elə müxalif, bilirsiniz, mən müəyyən bir çevrəyə aidəm, İctimai Palatadayım, Koordinasiya Şurasının üzvüyəm. Mən ona görə orada deyiləm ki, onlar mənim dostlarım, qardaşlarım, qohumlarım. Xeyr, bir əqidə uyğunluğumuz var və sabah o insanlar hakimiyyətdə gələrlərsə və hakimiyyətdə ədalətli olmalısınlarsa, mən onlara müxalif olacağım. Çünki mən və mənim kimi çox adamlar, biz ancaq xalqın sözçüsüyük, xalqın təmsilçisiyik. Xalq ədalətli idarə olmalıdır. Xalqın iş yeri olmalıdır, çörək olmalıdır. Və iş yeri də elə belə iş yeri yox, ləyaqətli iş yeri olmalıdır. Ləyaqətli işdə işləməlidir və o işlədiyi işdən o ailə dolandırmalı, tək başına yox. Ailə dolandırmalıdır və o ailəni də aclıqdan xilas etməməlidir. O ailəni ailə kimi, adam kimi, insan kimi ləyaqətlə dolandırmalıdır. Biz bunun davasını çəkirik. Biz, şəxsən mən, Azərbaycanda hansısa fərdin hakimiyyətdə
olmasının davasını çəkmirəm. Mən Azərbaycanda ədalətin hakimiyyətdə olmasının, o ədaləti daha kim yürüdə biləcək, kimə bu şərəf nəsib olacaq, mən bugün bu isimləri verə bilmərəm. Biz ancaq sonra görəcəyik ki, həqiqətən bu xalq, bu liderlər, bu hökumət Azərbaycanı, Azərbaycan xalqının mənafeyini nəzərə aldı, özünü yox. Yaxın aylarda nə gözləntiləriniz var, Mehriban xanım? Bilirsiniz, düşünürəm ki, mən biraz bu, yəni aşıq gördüyün çağırarda, biz də 88-ci illəri görmüşük yaxı, onun canlı şahidiyik. Orada təqribən belə proseslər baş verirdi. Bir Amerika ekspertinin də bu cür fikirlərini eşitdim ki, Misirdə də, Liviyada da bu cür olub. Lokal oyanmalar deyək. Məsələn, Quba. Məsələn, İsmayıllı. Bu kimi hadisələr bir işdən baş qaldırmır ki, bir hadisədən olmur ki. Səbəb, yəni, bir dənə nə bilim, hansısa vüqar gəldi, təhqir elədi İsmayıllı cəmatını. Bu deyil axı, bunun kökləri var, bunun ağır güzaran var, işsizlik var, seçki saxtalığı var, hüquq pozuntular var. Bunun altında nəhəng baza var. Böyük bir qaranlıq uçurum var bunun altında. Yəni, yenə qayıdıram o 88-ci il məsələsinə ki, orada da təqribən fevral ayında filan da, 87-nin axırında çox kiçik-kiçik hadisələr başladı. Biz eşitirdik, filan yerdə filan iş oldu, filan yerdə təşkilat quruldu, filan yerdə nə bilim fəhlələr etiraz elədi, filan kiçik-kiçik. Hətta olurdu ki, məsələn, o 2-3-4 etirazdan sonra bir 3 ay elə belə yuxuya dalırdı ki, cəmiyyət. Elə bilirdin ki, o Sabir demiş, nə yaman yatdı bu oğlan, ölüb bə. O cür ölmüş kimi yatırdı cəmiyyət. Və onda fikirləşirdik ki, yox, oyanmadı. Təzən birdən də balaca bir şey olurdu haradasa. Və fikirləşirdik, oyandı, başladı. Altın, dalıca gəlirdi yenə əcaib bir sükunət. Yəni, belə oldu. Təqribən bir il müddətində belə bir proses getdi. Amma əlbəttə, analoqın təkrar olmayacaq. Amma mənim bu fikrimi təsdiq edən, adını xatırlamıram, bir Amerikalı idi, yoxsa Avropalı idi, bilməm, ekspert. Misirdə, Liviyada baş verən hadisələri eyni ilə bu cür dəyərləndirirdi ki, orada da belə lokal, kiçik, nə bilim, nə bu cür hadisələrlə başlayır, kiçik qığılcımlarla və birdən-birə alovlanır. Azərbaycana gəlincə, bu təcrübələri dedim, amma Azərbaycana gəlincə, Azərbaycanda 20 ildən bəri hakimiyyət o qədər ədalətsiz idarə eləyib və insanları o qədər əzib ki, bu insanların içərisində sıravi vətəndaşdan, işsizdən, çobandan, müəllimdən tutmuş ən yüksək dövlət məmuruna qədər var. O qədər səbirlər tükənib ki, bu vəziyyətin geri dönüşü üçün çox böyük islahatlar olmalıdır. Hakimiyyət qərar verməlidir, çox səmimi, ciddi, baş alladan yox, özünü göstərən yox. Pərdənin önündə də, arxasında da ciddi islahatlar olmalıdır. O ciddi islahatlar da o qədər ciddi bir fəaliyyət tələb edir ki, o olarsa artıq bu hakimiyyət bitəcək. O islahatlara bu hakimiyyətin davam yetirmək gücü yoxdur. O islahatlar olmayacaqsa, o ictimai səbirin də sakitləşməsi, ictimai gərginliyin də sakitləşməsi mümkün olmayacaq. Demək artıq geriyə yoxdur. Hara baxırsan, geriyə yer yoxdur. Bunu bir ay yubatmaq olar, iki ay susturmaq olar. Hətta dediyim kimi, o 88-89-cu illərin, deməli, nə bilim, baxarsan ki, yox, qalxmadı, təzdən yatdı, olmadı. Bu qərara gəlmək də olar, amma bunlar müvəqqəti bir şeylərdir. Çünki artıq, məncə, proses getdi. Artıq yoxdur, heç bir belə, elə bir idarə etmədə elə bir işıq yoxdur ki, insanlar fikirləşsin ki, yox, mənə yaxşı olacaq, düzələcək, dəyişəcək. Siz dediyiniz kimi, təsəvvür edin ki, təhqir eləmiş rayonu,
demək, icra başçılar, bilirsiniz, indiki icra başçılarının əksəriyyəti çox savadsız insanlardır. Adlarını belə yaza bilməyən icra başçılar var bizdə. Və bu insanlar təsəvvür edin ki, elm yox, idarə etmə elmdən olan bir şeydir. Elm yox, bir, həm də icra başçısı özü də müstəqil idarə etmir, axı yuxarının ağzına baxır, sistemin tərkib hissəsidir. Və yerlərdə bu insanları bu qədər əzirlər və bu ortaya çıxan etirazlara görə də həmin o əzən insan yox, əzilən cəzalandırılır. Bu nə deməkdir? Bir evdən bir etiraz edən var idi, onu saldılar türməyə, yaxud apardılar, orada döydülər, öldürdülər, əzdilər, qaytardılar evinə, o evdə olan 5 nəfərdən arası saldılar. Deməli, bu narazılıq həndəsi silsiləyə ilə böyüyə-böyüyə gedəcək. Məsələn, ətrafda 2 il bundan, 3 il bundan əvvəl heç nə danışmayan, təqdir edən insanlar da artıq danışmağa başlayıb ki, belə olmaz, bu cür olmaz. Yəni, məncə, bugünkü prosesin adı, elə indicə dediyimiz kimi, belə olmaz, belə getməz. Prosesin adı budur. Və bu, ən yaxın vaxtlarda artıq bu lokal çaxnaşmalar öz qlobal səviyyəsinə çatacaq. Bir sualım da var bununla bağlı, çox maraqlı danışırsınız. Çox təşəkkür edirəm bunlara görə. Mən təşəkkür edirəm. Bir nüans da Mehman xan belədir ki, çoxlu gənclər təşkilatlar yaranmağa başlayıbdır. Bir-birindən ayrı, bəzən heç koordinasiya olmayan, bir-birinin fəaliyyətlərinə qoşulmayan, amma bir gənclərin bir aktivliyi var. Çoxlu təşkilatlar hazırlamaq olar ki, el yarandı, nida yarandı, əvvəllər tutaq idalığa var idi, sonra başqa biri yarandı, yox yarandı, ol yarandı, var yarandı. Bu bir tərəfdən bəlkə yaxşı qiymətləndirilə bilər. Mən də sizin fikrinizi bilmək istəyirəm. Bir tərəfdən onlar hamısı ayrı-ayrı fəaliyyət göstərirlər. Amma gənclər ortadadırlar. Bu çox normaldır. Düşünürəm ki, çox təşkilatlar olmalıdır. Hər 5 nəfər eyni ideyanı danışıb daşıyırsa, ayrıca təşkilat qurmalıdır. O biri 5 nəfərdən fərqli olaraq, bunlardan fərqli olaraq başqaları biraz ideyalarında fərqlilik varsa və yaxud sadəcə normal bir şeydir ki, mən o qrupla bir yerdə olmaq istəmirəm, burada oluram. Yəni sözümün canı odur ki, çox təşkilat olması məncə bir mədəniyyətdir və indiki halda siyasi mədəniyyətdir. Təşkilatlanmaq bir, məsələn, Azərbaycanda niyə təşkilatlanmanın qarşısını alırlar? Yəni müstəqil təşkilatlanmanın. Ona görə ki, ortaya artıq ictimaiyyətin siyasi mədəniyyəti çıxır. Bu təşkilatlar hamısı olmalıdır, amma bir nümunə sizə deyim. 12 yanvar hadisələrində gördünüzmü, bir neçə təşkilat birdən qərar verdi. Bu təşkilatlar, əsas o da olsunlar, orada ağıllı gənclər var. Hamısı ağıllıdır, ağılsız adam təşkilat qurmur. Və təşkilatlanmaq istəyi də bir mədəni və bir yetkin istəkdir. Təsəvvür edin ki, onlar bir mədəni və yetkin insanlar olaraq güclərini də hesablamaq iqtidarındadırlar, düşünürəm. Və o güclərinin hansı güclə üz-üzə olduğunu və onun qarşısında nələr etmək imkanında olduqlarını da hesablamaq gücündədirlər. Onlar hesabladılar, fikir verin, 12 yanvarda onlar hesabladılar. Hesabladılar ki, çağırış bir təşkilat yox, bir neçə təşkilat elədi və bir neçə təşkilat bir arada oldu. Fikir verirsiniz, bu artıq normal relsə çıxır təşkilatlanma. Və bu təşkilatlanmalar da sonunda gəlir bir yerə. Azərbaycanın müstəqilliyinin, Azərbaycanda ikinci dəfə əməlli müstəqillik əldə edilməsinin aparıcı təşkilatı Xalq Cəbhəsi idi. Xalq Cəbhəsi bəlkə onlarla təşkilatı birləşdirdi. Eşitmişik də, Çəmlibel var idi, nə bilim, nə var idi, filan var idi, filan, hətta şeir dərnəkləri var idi. O şeir dərnəkləri, ədəbiyyat dərnəyi adı ilə siyasi müzakirələr gedirdi orada. O təşkilatların hamısı yıxıl, o bir söz var, bütün yollar məbədə gedir. O məbədi, məbəd olacaqsa, məbəd nədir? Məbəd milli istəkdir. Milli istək, azadlıq, bərabərlik, ədalətli yaşam uğrunda milli istəkdir bizim məbədimiz. Və müxtəlif yollar, o təşkilatlanma yolları, kiçik qruplar, gənc qruplar sonunda ora gələcəklər. Əsas odur təşkilatlanmaq olsun. Ən faciəvi o olardı ki,
gelsin protestler bu cür yetişsin ve ülkede 5 tane gençlik təşkilatı olmasın. Bak bu bizim faciəmiz olardı. Ne mutlu bize ki o faciəni biz yaşamırıq. Çox təşkilatlar var, çox gençler var. Mesela 2 yıl bundan qabaq bizim yaşlı adamların söhbətlərində ancaq görürdüm ki gençleri qınamaq mövzuları gedirdi. İndiki gençler belədir, indiki gençler nə bilim nədir. Ünvanlarına hər cür sözler deyilirdi. İndi bu deyilmi? İndi bir qurur mənbəyinə çevrilir gənclik. Görürsünüz, ictimailər necə dəyişir, istəklər, yəni o istəklər ortaya qoyulduqca şüurlar da inkişaf edir, o addımlar atıldıqca şüur da, o kollektiv şüurdan söhbət gedir, yəni kollektiv ağıldan. Mən bu sözü çox işlədirəm. Mənim düşüncəm belədir ki, bütün mühüm ictimai siyasi addımları kollektiv ağıl atacaq. Kollektiv ağıl qərar verəcək. Və kollektiv ağlın verdiyi qərara görə xalqın, millətin, cəmiyyətin mədəni və siyasi səviyyəsi ölçüləcək. Ona dəyər veriləcək. Necə 89-cu ildə bizə dəyər verdilər ki, dünyanın ən mübariz xalqı. Yüksək bir dəyər aldıq. Bu çox şərəfli bir qiymət idi, rəyidir. Və indi də belə bir şey olacaq. Mən məmnunam təşkilatlanma prosesindən. Və təşkilatlanmanın hətta belə 2 nəfər, 3 nəfər, 5 nəfər ayrı-ayrı fərdlər arasında olmasında. Bunu yaxşı hal sayıram. Çox yaxşı. Bir məsələ də sizdən soruşum da, bilmirəm fikir bildirmək istəyirəm, bununla bağlayıb baxalım. Bu əsas namizəd məsələsinə gəlmək, yəni vahid namizəd alınmasa bir namizəd olmalıdır ki, daha çox kim ki hesab olunur, o əsas namizəddir. Nə düşünürsünüz bu yolda? Kim ola bilər? Kim daha çox görünür sizcə bugün üçün prezident seçkilərində o daha üzdə ola bilər və əsas namizədə çevrilə bilər? Düşünürəm ki, əsas namizəd və yaxud vahid namizəd istənilən adam ola bilər. Amma bir şərti var bunun. Şərt ondan ibarətdir ki, ona gərək İctimai Palata dəstək versin. Ona gərək bu ölkədə nə qədər güc sayılan tərəflər varsa, o dəstək versin. Bütün bu tərəflər Azərbaycanda ictimai siyasi çevrədə söz sahibi olan, güc sahibi olan, boş söz deyil, güc və təcrübə sahibi olan tərəflər, adlarını çəkək də, bəzilərini çəkək, kimlər var tərəflər İctimai Palatadan başqa, Ziyalılar Forumu var, sonra Məşvərət Məclisi var və daha tərəflər var həqiqətən. Bu tərəflərin hamısı oturub bir masa arxasında bir qərara gəlsələr ki, biz hamımız flankəsi dəstəkləyirik. Bu tanıdığımız isimlər də ola bilər, bugün adı namizəd kimi sallanan adamlar da ola bilər və yaxud adı namizəd kimi namizədlik verməyib, amma potensial namizəd olan insanlar da ola bilər. Bu heç tanınmamış adamlar da ola bilər, istənilən adam ola bilər. Etimad doğuran bir adam, bu bir ziyalı da ola bilər, bu bir siyasətçi də ola bilər. Əgər tərəflər dəstək verəcəksə, artıq burada böyük şanslardan söhbət gedə bilər. O adam prezident ola bilər. Amma tərəflər dəstək verməyəcəksə və ümumi bir fikrə gəlinməyəcəksə, Azərbaycanda heç bir partiyanın öz namizədini prezident eləmək gücü yoxdur. Çox mənim ki, dəqiq həm də formulirov belədiniz bunu. Doğrudan siyasi qüvvələr, siyasi partiyalar o qədər hazırda itiriblər son illərdə. O yüzdən də o birliyin dəstəyinə ehtiyac var. O birlik bəzən, biz onun nümunəsində gördük, necə ki, 2005-ci ildə, məsələn, Azadlıq bloku, heç bir cəmiyyətdə nüfuzu olmayan adamlar parlament seçkilərində qalib səviyyəsində qalxırdılar. Rəsmən aşağı salınan səsləri ikinci, ən pis halda üçüncü yerdə dururdular. Çünki insanlar o bloka, o gücə səs verirdilər. Bəli, qərənfilə səs verirdilər. Yəni, azadlığın simvoluna səs verirdilər insanlar. Orada artıq kimin adı, haradadır, ondan söhbət getmirdi. Kimdir, tanıyıram, tanımıram. Xeyr, azadlıq səs verirdi insanlar. Burada da bax, belə olacaq. Amma çox yaxşı nümunə var artıq ki, yəni o azadlıq bloku, onun qərənfil simvolu kimi, yəni hakimiyyəti ən azından çox qorxudan çox sirkələyən bir nəticə əldə eləmişdir bu birlik. Bax, o birliyin yenidən təkrarlanmasına nə mane olur görəsən indi? Mane var, həm də yoxdur.
Sadece bugün düşünürüm ki Azerbaycan'da hele bununla bağlı real bir vəziyyət yoxdur. Çünkü hem de Azerbaycan siyasetçileri, ne bileyim ictimaiyyatçıları, eyni zamanda məlumatlı insanlar bugün dünyanın Azerbaycan hakkında qəti qərarları hakkında məlumatlı değiller. Ümumi məlumat ondan ibarətdir ki, yox, Qərb bunların üçüncü hakimiyyətini qəbul eləmir. Rusiya ilə münasibətləri pozulub. Və eyni zamanda qəti bir qərarın olması da yoxdur ortada. Və belə düşündüyümüz bir yerdə, vəziyyətdə Azərbaycanda fəaliyyət göstərən dövlətlərüstü qurumların, strukturların, rəhbərlərinin Azərbaycan prezidentini müdafiə eləmək bəyanatları ortaya çıxır. Artıq fikir haçalanır. Nə oldu bəs bu? Belə deyilirdi, belə qərar yoxdur, amma bunlar üçüncü dəfə də ola bilər, burada heç bir problem yoxdur deyə çox yetkili insanlar bəyanatlar verir. Qarışıqdır vəziyyət. Vəziyyət hələ tam qəti rəyə gələnəcək bir halda deyil. O qəti qərara gəlmək rəyini, o təkanı, o hərəkət verici qüvvəni Azərbaycanda xalq deyəcək. Əgər bu lokal, fikir verirsiniz, lokal ixtişaslar, lokal üsyanlar beynəlxalq təşkilatlarda necə ciddi müzakirə olunur? Və Amerika Birləşmiş Ştatlarının səfirinin, Morningstarın son bəyanatını da gördünüz ki, İsmayıllı məsələsini necə qiymətləndirdi. Hakimiyyətə çağırış elədi ki, xalqla üz-üzə otur, danış və ondan hesablar. Əgər bu etirazlar, bu xalq etirazları, bu xalq üsyanları çoxalarsa, artıq o strateji məktəblər öz qərarlarını tamam başqa cür verəcəklər. Yox, bu üzü aşağı gedə bilərsə və hakimiyyət bunu sustura bilərsə, susturmağı da çox müvəqqəti bir hal kimi nəzərə alıram, ola bilər müvəqqəti nəsə susqunluq olsun, ola bilər də olmasın. Əgər elə olacaqsa, heç bir qərb ölkəsi gəlib burada Azərbaycan vətəndaşı üçün islahat edəcək, dəyişiklik edəcək, onu demokratiyaya tərəqqi aparacaq bir hökumət qurmayacaq. Azərbaycan hökumətini Azərbaycan xalqı formalaşdıracaq və Azərbaycanın demokratik hakimiyyətini də Azərbaycan xalqı həll edəcək. Əgər Azərbaycan xalqı seçkilərə gəlmirsə, etiraz eləmirsə, sözünü demirsə, onun əvəzindən heç kim burada bu işi görməyəcək. Mən də gəlir ki, haradasa artıq ilin ortalarına, yaz sonlarına artıq müəyyən olunacaq ki, biz nəyə qadirik, xalq olaraq biz nəyə qadirik, nəyə gücümüz çatır, nə eləmək iqtidarındayıq və iddiasındayıq və dünyanın ağıllı mərkəzləri də bizim bu fəaliyyətimizə necə yanaşır. Çox sağ olun, profesor. Siz sağ olun, mən də sizə uğurlar arzulayıram.